Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz minnettarım bizi izlediğiniz için. Türkiye'nin meşhur aktörü Rıza Akgın 65 yaşında dünyasını değişib. İqaz Türk mətbuatına istinadən xəbər verir ki, bu barədə onun yaxınları sosial şəbəkədə paylaşım edərək məlumat veriblər. Bir müddət öncə beyin qanaması keçirən aktör gecə saatlarında vəfat edib. Allah rəhmət eləsin.